Amerika Birleşmiş Ştatları Afganistanda 20 illik missiyasının uğursuz olduğunu faktiki olarak etiraf edir. Bunu Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov çıxışında deyib. Nazir bildirib ki, Kabil Talibanla keçid hökuməti qurmaq istəmir. Washington isə Afganistandan öz hərbi birliklerini çıxararaq ölkədəki qarşı durmanı güc yolu ilə həllə buraxır. Amerika Birleşmiş Ştatları əskərlərini yalnız Afganistandan çəkmir. Bununla 20 illik missiyası uğursuz olduğunu faktiki olarak etiraf edir. Taliban özünü daha davakar aparır. Təəssüf ki, Kabildeki liderler keçir hükümeti təşkil etmək istəmirlər. Bu adımın onları siyasi fəaliyyətdən kənarlaşdıracağından narahatdılar. Belə çıxır ki, həm onlar, həm də oradan ayrılan Amerikalılar bütün vəziyyəti güc yoluyla həllə buraxırlar. Lavrov deyib ki, Amerika Birleşmiş Ştatları ve müttefiqleri 2001-ci ildə Afganistanda hərbi əməliyyata başladıqdan sonra bu ölkədə terror ve narkotik təhdidləri dəfələrlə artıb. Nərmin Aydınqızı, Baku TV.